Goranboyda bədbəxt hadisə baş verib. Hadisə rayonun Nadirkənd kəndində qeyd alınıb. Rayonun Borsunlu kənd sakini 2010-cu il təvəllüdlü Abbasov Aydın Abbasoğlunun qonşu kənddə üzərinə mişardaşı düşüb. Ağır bədən xəsarətləri alan yeniyetmə Goranboy rayon mərkəzi xəstəxanasına çatdırılsa da, onun həyatını xilas etmək mümkün olmayıb. Gecə saat 11-12 radələrində o biri əmoğlu Coşkun tərəfindən soruşdu ki, bəs bilirsəm Abbasın, əmoğlu Abbasın oğlu Aydın rəhmətə gedib. Divardaşının başına düşməsi nəticəsində dünyasını dəyişib. Kiməsə köməyə gedib, bir nəfər var onunla köməyə gedib. Biz yuat yerində yanına girdik ora köməyə, kömək məqsədindən girdikdə. Heç bir xəsarəti, adıca bir daş yarası idi də, yəni başına düşdüyündən boyun nahiyəsi qırılmışdı, elə də dünyasını dəyişibdi. Ailənin ikinci evladı idi, bir bacı, bir qardaşlar 14 yaşının içərisindəydi. Faktla bağlı araşdırma aparılır.